Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Mirzə Ələkbər Sabir bu sözləri yazanda bizim məmurlardan xəbərsiz idi, yoxsa belə yazardı. Bu milləti tarac eləməkdir işimiz bil, düşmənlərə möhtac eləməkdir işimiz bil. Hər dəfə bir məmurun milyonları ortalığa çıxanda və hər kəsin buna heç nə olmamış kimi sakit münasibət sərgiləməsini görəndə düşünürəm. Nəyə əkiriksə, onu da biçirik. Ağlamayan uşağa süd verməzlər deyiblər. Müxtəlif onluqlar var. Müğənnilərin, mahnıların, avtomobillərin və s. və ilaxır. Dedim sizə Azərbaycanın var dövlətini talayan, sonra da keyfi səfa yapan sabiq məmurlardan da bir top onluq düzəldim. Bəlkə də Sabirin təbirincə desək, səs salma, yatanlar ayılar, qoy hələ yatsın dediklərimiz bəlkə ayılıb bunlara tamaşa edər. Başlayaq. Onuncu yerdə Azərbaycanı işıqla təmin etməli olan, amma ara bir işıqları söndürüb büdcə pullarını cibinə dolduran Etibar Pirverdiyevdir. 2001-ci ildən Azərenerjinin prezidenti işləyən Etibar Pirverdiyev, Azenka şirkəti vasitəsilə dövlətin Azərenerjiyə ayırdığı pulları mənimsədiyi bildirilir. Azərbaycana tələbə yoldaşı Əbülfət Kamilov vasitəsilə gətirdiyi smartkart tipli sayğacları Çindən ucuz qiymətə aldığı və Azərbaycanda abonentlərə 300-400 manata satdığı söylənir. Abonentlərin sayının 5-6 milyon olduğunu nəzərə alsaq, ortada milyardlarla manat vəsaitdən söhbət getdiyi məlum olur. İndi bayraqsız qalan bayraq meydanının tikintisində də onun sahibi olduğu şirkəti tərəfindən böyük yeyintilərin olduğu üzə çıxıb. Çox sayda əmlaka, villalara sahib olan Etibar Pirverdiyev haqqında iş qalmaqallardan biri Elbrus Məmmədovdan aldığı villa ilə bağlıdır. Belə ki, Elbrus Məmmədovun iddialarına görə Etibar Pirverdiyev onun villasını 2,4 milyon manata almalı olsa da, məbləğin 100 minini ona verməkdən imtina edib. Maraqlıdır ki, o dövlətin ona ayırdığı kiçicik bir maaşla bu məbləğdə evi necə alıb? Etibar Pirverdiyevin ailəsinə məxsus böyük dükanlar şəbəkəsi olduğu da söylənilir. Təkcə 2005-2014-cü illərdə Azərenerjiyə dövlət büdcəsindən 1 milyard 132 milyon manat ayrılsa da, amma bu vəsaitin heç 20% qədər iş görülmədiyi bu ilin 3 iyulunda baş vermiş qəzada ortaya çıxdı. Elə Etibar müəllimin təbirincə desək, 03-07-2018-ci il tarixində Azərbaycan qaranlığa qərq oldu. Mingəçevir elektrik stansiyasında bir-birinin ardıca iki partlayış və yanğın baş verdi. Yanğından sonra Prezident İlham Əliyevin önündə məsum dayanan oliqarx məmurun qəzanın tarixinin necə deməsi isə gerçəkdən biabırçılıq idi. Sizdən və eyni zamanda Respublikamızın enerji tələbatçılarından üzr istəyirəm. Eyni zamanda enerjidə baş vermiş qəza ilə bağlı vəziyyəti təcili olaraq nəzarətə götürdüyünüzə görə sizə dərin minnətdarlığımızı bildiririk. Son 15 ildə energetika sektorunda sizin rəhbərliyinizlə dövrün tələb... Bilirik, son 15 il ərzində nələr görülür. Sən deyilən qəzanın səbəbləri nədir? Və nə üçün ölkəni qaranlıq bürümüşdür? Səbəblər nədir? 03-07-2018 tarixdə və ondan əvvəlki vəziyyətlə bağlı məlumatı təqdim eləmək istərdim.